Dünya ictimaiyyətinin diqqətini xərçəng xəstəliyi ilə mübarizəyə cəlb etmək məqsədi ilə bütün dünyada 4 fevral hər il Dünya Xərçəng Günü kimi qeyd edilir. Bu günün qeyd edilməsində əsas məqsəd isə dünya ölkələrinin diqqətini aktuallığı hər il artan bu ictimai səhiyyə probleminə cəlb etmək və xərçəng xəstəliyi ilə mübarizənin yalnız birlikdə aparıldığı da effektiv olmasını bir daha dünya ictimaiyyətinə xatırlatmaqdır. Onkoloji xəstəliklər bəşəriyyətin bəlasıdır. İnsanların həkimə vaxtında müraciət etməməsi xəstəliyin daha da dərinləşməsinə səbəb olur. Lənkəranda 2014-2015-ci illərin müqayisəsində onkoloji xəstələrin sayı 50-yə qədər artıb. Mütəxəssislər xərçəng xəstəliyini yaradan amillər sırasında əsasən düzgün qidalanmama, tütün və spirtli içkilərdən istifadə və ətraf mühitin çirklənməsini göstərir. Bəs insanlar xərçəng bəlasından qorunmaq üçün nə dərəcədə məlumatlıdırlar? Xərçəng xəstəliyi bu arada sizdən belə geniş ətraflı məlumatım yoxdur. Bacardığımız qədər çalışırıq ki, sağlam qidalanaq. Gündəlik gimnastika ilə məşğul oluram. Qidama fikir verirəm. Gəzirəm dəniz kənarında. Bilirəm ki, bu xəstəliyin qarşısını bu vasitələrlə almaq mümkündür. Xəstəlik qadınlarda əsasən döş vəzisi və uşaqlıq yolunda, kişilərdə isə ağciyər və mədə bağırsaq sistemində aşkarlanır. Xəstəlik əksərən xroniki xəstəliklərdən sonra yaranır. Xroniki xəstəliklər də odur ki, orqanizmdə hər hansı bir proses müalicə olunmadan ya səmərəsiz müalicə olunduqda uzun müddət davam edir və axırda sonu da onkoloji xəstəliklərə gətirib çıxardır. Hər 6 aydan, heç olmasa ildə, heç olmasa 2 ildən bir dəfə profilaktik müayinələrə gəlsələr, bu xəstəlik bu qədər geniş yayılmaz. Həkimin sözlərinə görə müalicəsi mümkün olmayan xəstəlik yoxdur. Sadəcə olaraq əhali arasında maariflənmə aparmaq vacibdir. Əfsun Ələsgərli, Şahin Mirzəyev, Lənkəran.